Öz anlağım qədər bir tübeyt-i məhzərüvə ərizə verəm tacı şüəra, doğrudan tacı şüəra Hacı Yəhyəvidən ki, hələ indiyəcə nənələr doğmayıbdı hələ. Hələ Yəhyəvidən doğulmayıbdı. Ənvər Münzəvisi də üstündə. Doğrudan Ənvər Münzəvisi də üstündə. Ki Münzəvi rəhmətli özü dedi, Yəhyəvi kuh idi. Yəhyəvi kuh idi, mən kahəm. Əla əhli kəmal. Yəhyəvi bəhr idi, mən qətri bi bəhrə misal. Hacı Yəhyəvidən məhzərizə bir düveydi. Ərizə verin ki, eşitməyinə dəyər. Ərbabımızın tosifindədir, əzzəbani Hacı Yəhyəvi. Şəms-i Hüda, Hüseyn, Hüseyn. Bu iki dəfə Hüseyn, yəni əlbəttə Hüseyn. La qeyr. Şəms-i Hüda, Hüseyn, Hüseyn. Nur-i Xuda, Hüseyn, Hüseyn. Teşnə Fəda, Hüseyn, Hüseyn. Din-i Muhammədə verən qan-i cəlal Hüseyn Hüseyn Zinət-i Nuxsama Hüseyn Qələət-i Hələəta Hüseyn Mohibət-i Xuda Hüseyn Türbət-i Kimiya Hüseyn Baba torpaq yemək quranan dostun Dinimizdə kərahəti var Fəqət Hüseynin torpağından sonra Mən neynim gedim böyük üləmadan xəbər alın Əlan hünərim var torpağı qoy ağzıva Dey kərahəti var həramdir Amma Hüseynin türbəti ilə dey Uşaqlar uzun ağzını açsın Türbəti kimya Hüseyn Əqrəb qorb la məkan Mərtəbət dua Hüseyn Sahət quds həqqidə Mənzələt səna Hüseyn Məhzər la yəmutidə Zində və zihəyə Hüseyn Əfzəl parisa Hüseyn Möhnətəm hübtəla Hüseyn Şafəyə mənbəka Hüseyn Ayəyə ərzəyi ilə Rəbbikidən nida Hüseyn Surəyə fəcridən murad Fəcr fərəd quşa Hüseyn Aləmə pişivə Hüseyn Əzəm macərə Hüseyn Dərdə dəbə Hüseyn Hüseyn Bəhr şəfə Hüseyn Hüseyn Ağlam zərrədə edib Həmləli və Hüseyn Hüseyn Nüqtədən elm nəşr olar Nüqtəyə və Hüseyn Hüseyn Vacib o müstəhəbbidə Feyz rəsa Hüseyn Hüseyn Lohi qədərdə həkk olar Möhr qəza Hüseyn Hüseyn Kəlməyə Rəbbi ərnidən Etdi həya Hüseyn Hüseyn Çox üzr istəyəm bu vəzətdə danışmağa Musa da gül aşiq Peyğəmbərdir, ülüləzmidir, aşiqdir Hüseyndir aşiq Musa da gül aşiq Dedi ərni lən eşitdi Müşkül eşidə ərni cavabində lən aşiq Məktəldə Hüseyn ki hələ ərni deməmişdi Ləbbeyk sədasını eşidib qəflətən aşiq Buna deyənlər aşiq Kəlməyə Rəbbi ərnidən Etdi həya Hüseyn Hüseyn Əntə təranı söylədi Xərq edim o Hüseyn Hüseyn Qıldı kəlimi dəvəti Kərb o bəla Hüseyn Hüseyn Onzor iləl cəbən dedi Məktələr o Hüseyn Hüseyn Doğməni kuh turidə Cilvənim o Hüseyn Hüseyn Sübhə səfa Hüseyn Hüseyn Zöhrə ziya Hüseyn Hüseyn Gör bunları Nə, ay xudayı üzr istəyən Şöyəl ay məhvilimiz
Gör nə səliqə işlədimi, sübhinə Safanı gətirir, sübhə Safa Hüseyn Hüseyn, zöhrə Ziya Hüseyn Hüseyn. Çox halidir, Allah rəhmət edəsin. Tələət şəms və zuhə, rosti rozət və səfə, ruh rəvan Mustafə, məhzi qəlb mürtəzə, qurrət və leyn mutəbə, پرور خیرت و نسا میوه باغ لافتا محی دین استفا راکب فلک البلا به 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 قافیه لرابا با زو قافیه نن کتیب سلاسه قافیه دی راکب فلک البلا صاحب ملک للولا راکب و صاحب ملک و فلک البلا و للولا دای üç دنه دوردان قافیانی بود دسالسان راکب فلک البلا صاحب ملک للولا قوهر درز اتقیا خاور برز اسکیا سرور فوز اسفیا رهبر اوز ادعا ماهی موز ابتلا نگر کاف ابتدا خیر کاف انتها بدر نجوم آسیا فخر عموم اولیا. فخر عموم اولیا علینین ده فخریدی نمد ولی الله وار حسین حامزنن فخریدی مایه بخت انبیا sabahları 124 min peygamber belə böhtüzədə baxeylar Hüseynə, belə malto böhtüzədə baxeylar Hüseynə, belə baxeylar bəla çoxaldı izan deyib bəlanı artır, nə mənə artır izan baba İsa'da bu qudrət olar bəyə baraha demişəm ay şəbi aşurasına gələnlə ay məsihlər ki iftihar eləyirsiz İsa dara çəkiləndə getdi 7000-cindən 4000-ci göğə və buna iftihar eləməyirsiz sən bu yerdə eləşənləri nə biləyirsən elə biləyirsən bunlar bizat bilmir gəb bunlar ağalarının diliyicən ərbaqlarının diliyicən desünlər əzzəbani yəhyəvi ya inki xeyr bir nəfər mənim kimi doğrudan itdən mındar amma itdən də mındar olsam dedi sözün al özün at və demək səni İsa dara çəkiləndə gedib nəm 4000-ci ya 7000-ci göğə asımana əgər İsa dəmi rehlətdə gedib bunların sözüdür ay məsihlər qulaq asın asımana əgər İsa dəmi rehlətdə gedib